Azad edilən ərazilərdəki məscidlərə din xadimlərinin təyinatı müzakirə edilir. Bu yaxınlarda Şuşanın Yuxarı Gövhərağa məscidinə imam təyin edilib. Digər məscidlərdə də təmir işləri başa çatandan sonra müvafiq qurumların müraciəti əsasında müsahibədən keçmək şərti ilə din xadimlərinin təyinatı həyata keçiriləcək. Bunu jurnalistlərə açıqlamasında dini qurumlarla iş üzrə Dövlət Komitəsinin sədri Mübariz Qurbanlı deyib. O, həmçinin yeni yaradılan Bakı İlahiyyat Kolleci barədə də danışıb, bildirib ki, təhsil müəssisəsi hər il 20-25 tələbə qəbul edəcək. Din sahəsində də orta pillə kadrlar üçün müəyyən kolleci ehtiyac var. Bu kollec Bakı İlahiyyat İnstitutunun nəzdindədir, olacaqdır, himayəsində olacaq. Deməli, kollecə nəzərdə tutulur ki, hər il təqribən 20-25 qəbul olunacaqdır. Yəni, çox sayda qəbul olunması nəzərdə tutulur və ümumiyyətlə Azərbaycanda din sahəsində çalışan kadrların da perspektiv nəzərə alınmaqla hazırlığı planlaşdırılır. Biz çoxlu sayda din üzrə kadr hazırlığını həyata keçirsək, onların çalışdığı yerlər də mütləq olmalıdır. Ona görə də burada da bir planlaşma olmalıdır ki, nə qədər adam din üzrə kadr hazırlamalıdır. Bir məsələni də qarışdırmayaq, amma dini öyrənmək məsələsi var. Kütləvi şəkildə insanların İslam dinini, başqa dinləri öyrənməsi üçün kifayət qədər imkanlar var. Məsələn, İslam dini üzrə Quran kursları var. Quran kursları məscidlərdə təşkil olunur. Kim istəsə orada İslam dini ilə bağlı öyrənə bilər. Amma bu dini təhsil deyil. O özü üçün bunu öyrənir. O özü üçün başqa sahələrdə olduq ki, burada özü üçün öyrənə bilər. Amma dini təhsil nəxsusi təhsildir. Dini qurumlarla iş üzrə Dövlət Komitəsinin sədri Mübariz Qurbanlı onu da əlavə edib ki, indiyə qədər 30 qadın dini ayinlərin icraçısı təyinatı alıb. Müsahibədən keçəndən sonra məscidlərə təyinatlar olub. Bu cür təyinatlar əsasən Cümə məscidinə verilir, deyə Mübariz Qurbanlı əlavə edib.